çok çetindi vəziyyət. Belə olmaz. Hara baxırsan rüşvət qoru, hara baxırsan korrupsiya. Bu qədər də olmaz axı. Bu qədər açıq aşkar korrupsiya. İnsanlar bilmirəm nə fikirləşir. Bu qədər olmaz axı. Prezident səviyyəsindədir rüşvət qoru. Hamı susur. Belə olmaz axı. Nə qədər ol sakit duraq axı. Nə qədər? Pensiya nədir? Pensiya ilə dolanmaq olmur. Cavan uşaqlar, gənclər, hamısı işsiz. Hamısı başını zorla dolandırır. Nə dolar indi? Sizə bu arasələr nədir xan? İqtidar, ən böyük günahkarım mən iqtidar, İlham Əliyev də qoyuram. Nədir bu, duran icra başçılar hamısı oğru olur. O seçir qoyur, mən qoymuram ki. Nə oldu, öz oğrudur ki, seçdiklər də oğru olur. Anladınız, sayadınız. Anladınız, sayadınız. Anladınız, sayadınız. Adını sayadınız, ad sayadınız. Növbət saxlanılan gördüyü üçün mən. Dəymə.